Sabahsı. Yaxınlıqdan çay da axır. Çayın səsi gəlir. Dağların döşündən yığılmış olan sular Ağca çay adında axıb gəlir, gedir. Burada Niva maşınları üz yuxarı qalxmağa kömək eləyir. Yəni dağa ziyarət eləmək istəyənlər bu Niva maşınlarından istifadə edir, yuxarı qalxır, qayıdır. Burada köhnəlmiş borular dəyişdirilib, çıxardılıb. Yəni ki, nə vaxtsa daşınacaq. Çayın axdığı yerdir. Bax, belə formada çay axır.